Salam əleyküm. Həm axşama, sabah sabah. Həm mənim maç qardam. Mənə xanım çıx nə iş? Çıx. Zındaşdı. Çıx ki nə iş? Mə təni vəpidəm nana. Anar, sən xaşamaş, pardon, sən xaşamaş. Çıx qardaş. İnanam ki, burada artıq söhbət yoxdur. Şəxsi söhbətlərinə qatılmıyorum. Beş gün mü çıxar? Maç kardam hemen çaba hosa tavuşun. Maç kardam hemen. Çok sağ ol. Sağ ol.